Ağırlıq çökmüş, elə bil, dolmuş bədənimə qaynar qurğuşum. Hər kəs xəbərdarmış, tək mənəm qafil, dünyadan mühacir, həyatdan məzum. Zehinlərdə çoxdan qopmuş qiyamət, düşünən beyinlər qan dolu çanaq, ölünün əlində irilli şərbət, məzar dirilərə olmuş sığınaq. Məsafə qısalmış ulduza, aya, istəsən əlini uzat və toxun. O taydan bir körpü qurmuş butaya, nəfəsi boynuma toxundu yoxun. Yazılan doğruymuş müqəddəs kitab, dipsiz qaranlığa yıxılır boşluq. Səlam olsun sənə haşmətli əzab, sızlayan beynimə çarəsər xoşluq. İçkili gəzindim, sərgardan, səfil, gördüyüm gerçəyi unudum deyə, bir daşın üstünə bir cüt qərənfil, bir qədər göz yaşı etdim hədiyyə. Günahdan hamilə bu xəstə dünya, bir kimsə tapmamış dərdinə əlac. İsmində həyat var, feilində riya, ən dərin mənalar maddəyə möhtac. Maddə, zərrə-zərrə, memarı məşhur, açıl pərdə, açıl, açıl, agah ol. Bir qaranlıq nöqtə çevrəsində nur, mənə yol göstərdi, qaranlıqda yol. Öyrəndim, neymiş məna həyatda, keçmişdən gerçəyə eylədim səfər. Başqa bir uzaq yol yox kainatda, qəlbimlə beynimin arası qədər. Zülmət qaranlıqda şənlik, mərəkə, axşamın şərindən şər gecələri, qaranlıq içində bir qara ləkə, evimin işıqsız pəncərələri. Evimin önündə ixtiyar ağac, kölgəndə oynayan uşağı unut. Sən qara torpağın sirlərini aç, mənə bir əsa kəs, bir də kitabut. Bu mudur dörd əllə tutduğum həyat? Göstərin, göstərin mənə gerçəyi, heç kimin əlində deyilmiş heyhat, nə keçmiş zamanı, nə gələcəyi. Nə zaman işlədim ilk günahımı? Bəlkə də ən xoşbəxt gündə, eşidən yoxmudur indi ahımı, hər günün, hər anın vəbalı məndə. Orada, üfüqlərdə, niyyətdən uzaq, cılız əməllərin uzaq səfəri, dayanmış birisi donsuz və çılpaq, alınmış əlindən əməl dəftəri. Sorğudan, sualdan səslər qarışır, əşyalar bilirmiş hər sirri əzbər, günahdan çıxarıb günah danışır, üstündən atlayıb keçdiyim çəpər. Mən ki sıradakı sonuncu səyyah, xəritəm şifrəli cizgilər dolu, pərdəsi yırtılmış tilsimli günah, səndən uzaq deyil məşərin yolu. Hər şey parçalanmış, bütünə həsrət, kəlmələr mənanın içində səsdir. Zamanın özünə verilmiş möhlət, məkana sığışmış dünya qəfəsdir.